şəhid Mehdi başlasın dəyişilmə momentində, başlasın qəbristandan oğurlanması, şəkili itməsi. Mən çox yerə müraciət eləyəndən sonra, çox yerdə yazdım, elədim şikayət edir ki, mənim qardaşımın başlasın oğurlanıb. Baku Pres redaktoru, baş redaktoru və xanıma mən müraciət eləyəndən sonra onlar gəldilər yerində, baxdılar, elədilər. Ondan sonra onların köməkliyi ilə mənim qardaşımın başdaşı düzəldi. Şəfəq xanımdan mən çox sağ ol deyirəm, onun işçilərinə çox sağ ol deyirəm ki, bu başdaşın yerinə qoydular. Allah onlardan razı olsun, Allah onların ölənlərinə rəhmət etsin. Bu başdaşın da mən indi razıyam, köhnə şəkli ilə təzə şəkildə çox həddindən artıq başdaşında çox fərq vardır. Allah onların, Şəfəq xanımın, onların işçilərin canı sağ eləsin. Sarıbaz rayonunda belə bir iş gördülər. Allah onların köməyi olsun. İşte mənə kim köməyə gəlirsə, Allah onların hamısının canını sağ eləsin, ölənlərinə rəhmət eləsin. Mən çox yerə biraz dəsilmişim. Şəfəq xanım çox köməyə gəlir. Şəfəq xanımın işçiləri, Şəfəq xanım özü də çox mənə köməyə gəlirlər. Bu işdə mənə kim köməyə gəlirsə, Allah onların ölənlərinə rəhmət eləsin. Mən indi razıyam indi. Qardaşımı başlaşı düzəlib. İndi Allah onların hamısına canı sağ eləsin, mənə köməyə gəlirlər. Cənab İlham Əliyev şəhidlərə görə 11 min pul ayıldı. Allah onun ömrünü uzun etsin, ballarını sağlasın, ölənlərinə rəhmət etsin. Biz 11 min pulu Allah qoysa, indi yanvar, fevral ayında alacaq. Alandan sonra biz bunun üstünə yenə xərc çəkəcəyik ki, şəhid qardaşımız yaxşı görüksün, yaxşı qəbirdə rahatlıqla yatsın. Bütün şəhidlərə Allah rəhmət eləsin, bütün mənə köməklik kim eləyib, Allah onların canını sağ eləsin. Bir daha Baku Pres saytının rəis, redaktoru və xanıma öz minnətlərimi bildirirəm, onların işçilərinə öz minnətlərimi bildirirəm. Allah onların canını sağ eləsin ki, mənə köməklik elədilər, mən qardaşımın şəhid başdaşını tapdırdım, qoydum üstə.